Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində, Gənc Şəhərçinin arxasında, ikinci ərazinin yaxınlığında, məktəbə yaxın bir ərazidə məktəb burdan hərsa bir 200 metr məsafədədir. Həyət evi çəkib təqdim edəcəm hörmətli izləyicilər. 2 mərtəbəli, 3 otaqlı evdir. Həyəti geniş, 2 maşın rahatlıqla həyətinə daxil ola bilər. Evin həyətində bulaq da düzəldilib belə. Səsə doğru ağacdəkmlə olar. Yaşayışlı evdir. Kombili, qoxlu mebeli hazır evdir. Gir yaşay evdir. Evimiz çox gözəl bir yerdə yerləşir. Yeri, yəni havası gözəldir, təmizdir, masazın qəşəng yerində yerləşir. Baxın, evin qabaq hissəsində belənsi naveç düzədilər, görürsüzmü? Yuxarıda 2 dənə otaqdır, aşağıda 1 dənə e, qonaq otağıdır. İbələ üzü istəm yataq otağıdır, mətbəxdir. Yuxarıda qonaq otaq, 1 dənə e, yataq otağıdır bir dənə sanuzeri var, o da birinci mərtəbədədir. Demə biləsiz. Burada əlavə şkaflar yığılıb, kombisi e, qızdırıcı, sanuzerin qızdırıcısı da qoyulub, hazır. Baxın belə həyəti var. Evimiz e, yeri həyət döşəməsi, yeri betondur. Beton verilib, giriş darvazası soyaydı. Daxil olox evimizin indi birinci mərtəbədə mətbəxinin çəkin bir də bir otağın yataq otağını çəkməyə başladım dedim. Görürsüz kombisi də var hazır. Kir yaşalı. Yerdən də hündürlüklü kürsülüdür. Üst daş kürsülüdür daxil olan evimizə. Evimizin girəcəyində bax bura mətbəxdir. 2-ci mərtəbə çıxış üçün pilləkənlərdir. Ailə böyük olduğundan satılır. Bundan böyük ev alsınlar, onun üçün satılır, deyən biləsiz. Hörmətli izləyicilər. Mətbəxi böyükdür, görürsüz. Böyük mətbəxi var. Giriş qapısı oradır. Cüt daşdır, monolit betondur mərtəbə arası. Onu deyim biləsiz. tam mülkiyyət kupçalı evdir hörmətli izləcilər. Evimizin hörmətli izləcilər, bu 1-ci mərtəbədə sanuzerdir. Gördünüz kimi, sanuzerə geniş böyük sanuzerdir. Və 1-ci mərtəbədə yataq otağıdır. Geniş kvadratda, gördünüz kimi, mebelə aid olan əşyalar yerləşib. Pəncərəsin qarşısında maneə yoxdur, günəş şığı düşür. Deyin biləsiniz. İndi gələn qaxanın ikinci mərtəbəyə, pilləkənlərlə qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə mətbəxi də aşağıdan bir də çəkimsiz təqdim edə bilərsiz. Görürsüzmü? Qalxaq növbə ikinci mərtəbə sağda burda bir yataq otağıdır. Geniş bir yataq otağıdır. Yataq otağının pəncərəsi öz həyətinə baxır. Elə bir evlə yataq otağıdır. Və dediyim kimi, evimiz hər hansı bir 70 kvadratə yaxın üç otaqdır, iki mərtəbə, normalit betondur mərtəbə arası. Evimiz yaşayışlıdır. Bir il bundan qabaq tikilən evdir, yəni yaşayışlı evdir. Bu da qonaq otağıdır, geniş böyük qonaq otağıdır. Evimizin tam mülkiyyət kupçası var. Banka ipoteka qoya bilərsiniz. Evimizin pəncərlərinin qarşısında maneə yoxdur, işıqlıdır. Yenə yəni, görüşə olduq, son çəkili video. Tamamilə köpçalı, məktəbə yaxın bir ərazidədir. Birinci ərazinin arxa tərəfində olan həyət evləridir. Gənc şəhərin arxa tərəfinə düşür. Xahiş edirəm kanalıma də abunə olun. İzləyin məndə belə evlər çox olacaq. Sağ olun, sağollağam.